Regional Medeniyet İdaresi, Füzuli Rayon Merkezleştirilmiş Kitapkana Sisteminin Kerimbeyli Kent Kitapkana Filialının okutusu Hudiyeva Güler. Ben bugün size Ay ve Garışka nağılını okuyacağım. Ay bulaktan doyunca su içip kenarda oturdu. Donguldanıp dedi, ay canım ne yiyeyim? Birden balaca bir garışka görüp sevindi. He, sen yiyeceğim. Garışka korktu. Tez kızıl yarpağın arkasında gizlendi. Ayı yarpağı kaldırıp garışkanı götürdü. Garışka soruştu, beni ne için yemek istersen? Seni de bütün ailemde yiyeceğim. Bilmirsen aylar garışka yemeği hoşlarlar. Sizin neslinizi keseceğim. Garışka yalvardı. Dayan, dayan, gör ne deyirəm. Məni bırak, axırıncı dəfə kardeşlerime su aparım. Sonra qaydaram, yiyersen. Sən gidip qaydana kadar dözə bilmərəm. Elə indi yiyeceğim. Yeme, yeme. Bunun əvəzində sənə dəyərli məsləhət verərəm. Hə, yaxşı, de görək. Yazı qarışqa deməyə söz tapmayıb, bir parasını ye, ikinci parasını qış üçün saxla, dedi. Hə, yaxşı məsləhətdir. Ay qarışqanı ağzına qoyub uddu. Qarışqalar çox gözlədilər. Su ardınca gedən qarışqa qayıtmadı. Balaca cığırla təpəyə qalxıb yola baxdılar. Bəs bizim qardaşımız niyə gəlib çıxmadı? Bəlkə batıb? Yox, onu ayı yeyib, deyə qarğa qarışqalara xəbər verdi. Bütün qarışqalar ayının mağarasına tərəf getdilər. Mağaranın ağzında yeri altdan qazmağa başladılar. Köstəbək böyürdən çıxıb dedi, siz nə edirsiniz? Ayı üçün quyu qazırıq. Mən də sizə kömək edərəm. Keçən il iki balamı yeyib. Ondan intiqam almaq üçün fürsət axtarırdım. Qarışqalar və köstəbək 3 gün 3 gecə yeri qazmağa başladılar. Ayının isə bundan xəbəri yox idi. Bir gün ayının kefi kök öz mağarasında qayıdırdı. Gecə idi. Ayı ay ışığında oynamağa başladı. O qədər açılıb düşdü ki, ayağının altındakı torpaq